Şəmkir rayon polis şöbəsinin əməkdaşlarının keçirdikləri əməliyyat tədbirləri nəticəsində küllü miqdarda narkotik vasitə dövrədən çıxarılıb. Qanunsuz olaraq narkotik vasitə əldə edib saxlamaqda şübhəli bilinən Eldaniz Şöhləyev saxlanılaraq polis şöbəsinə gətirilib. Üzərinə baxış keçirilən zaman 0.56 qram narkotik vasitə olan qurdulmamış marixuana aşkar edilərək götürülüb. Saxlanılan şəxs ifadəsində narkotik vasitəyə tanışı Rahil Zamanovdan 10 manata aldığını bildirib. Keçirilənin istintaq əməliyyat tədbirləri nəticəsində Rahil Zamanovun yeri müəyyən edilərək rayon polis şöbəsinə gətirilib. Onun üzərinə baxış keçirilən zaman 16 ədəd müxtəlif bükümlərdə ümumi çəkisi 8,21 qram narkotik vasitə olan qurudulmamış marixuana aşkar edilib. Rahil Zamanov istintaqa verdiyi ifadəsində narkotik vasitəni yaxın dostu, rayon sakini Namaz Həsənovdan əldə etdiyini bildirib. Həsən o namazdan aldım, əldənizə 10 manata satdım. Qalandaqın özüm çəkirdim. Kürün qranında işlədiyim fermanın ərazisində etmişdim. 3,5 narkotik vaxtı çıxmışdı. Ondan daşın dostum Rahilə çəkməyə üçün pay vermişdim. Rahil Zamanova narkotik vasitəni satmaqda şübhəli bilinən rayon sakini Namaz Həsenov saxlanılaraq rayon polis şöbəsinə gətirilib. Onun üzərinə baxış keçirilən zaman müxtəlif büklümlərdə ümmi çəkisi 5981 qram narkotik vasitə olan qurdulmuş marifxan ağçı edilərləri götürülüb. Davam etdirilən üstündə qamera tədbirləri nəticəsində Namaz Hasanovun çobanlıq etdiyi felmanın yaxınlığındakı sahəyə baxış keçirilib. Oradan 3 kq 490 qram narkotik vasitə olan qurulmuş marixuana və 12 ədədət çatanə bitkisinin kökü aşkar edilərək götürülüb. Aşkar edilən maddə sübutlar ekspertizaya təqdim edilib. Saxlanan şəxslər barəsində cinayət işi başlanıb, araşdırmalar davam etdirilir.